Mənə qayıdıb deyəsən ki, bura sənin üçün vırmaq zaddır, çıx çölə. Sözə bax, bura sənin üçün vırmaq magazin zaddır, çıx çölə. Hansı idrə başçısı bunu deməlidir? Kanalımıza video müraciət edən Kürdəmir rayonu sakini Şahbaz İsmailov maddi sıxıntıları olduğu üçün icra başçısının qəbuluna gedib. Vətəndaşın sözlərinə görə icra başçısı onu dinləməyib və qovub. Mənim ailədə 4 nəfərim. Anam xəstə, atam xəstə, mən özüm xəstə. Bir dənə qardaşım sağlamdır, o da Azərbaycan Respublikasına xidmət edir, vətənimizə xidmət edir. Mən keçən səfər getdim cənab başçının qəbuluna, Kürdəmir rayon icra başçısının qəbuluna. Və köməkli istədim, iş istədim. Xəstə də olsam, dedim, atama, anama baxmalıyam, məcburəm. Getdim Kürdəmir rayon məşğulluq icra hakimiyyətinə. Dedim ki, xahiş edirəm sizə, mənə işlə təmin edin, valideynlərim xəstədir. Vəziyyət pisdir, acından ölür. Mənə köməkli edin. Kürdəmir rayon məşğulluq idarəsi müdürü qalxdı ki, cənab başçı, vakansiyalarımız yoxdur, verirəm. Bunu başa düşdük. İndi virusu dövlətimizin faciəsidir, mən bilirəm. Anlayıram bunu. Dedim ki, cənab başçı, mənə produkt köməkli eləyin. Acından ölürdü, vəziyyət pisdir.